Yeni YouTube videoma xoş gəlmisiniz. Qızlar, bugün kitab festivalı var, ora gedəcəm. Ona görə də bu günü qəşəng sizin üçün vloqlamaq istədim. Kitab festivalı Dəniz Molun yanında olan Bakı İdman Əl Oyunları Sarayında keçirilir. Qızlar, gəldi indi bura. Uşaq kitab festivalı olduğuna görə biraz uşaqlar çoxdur. Amma olsun, maraqlıdır. Uşaqlar üçün belə aktivite eləmək üçün kraskalar qoyublar, belə heykəllər, bir də tablolar. Belə maraqlı kitablar da var uşaq üçün. Sherlock Holmes'un da kitablarından var. Görün nə maraqlı şey var burada. Taxta məktubdur, belə qabda açılır, bağlanır, maraqlıdır. Bu da kitabıdır. Rövşən Abdullaoğlu'nun 2 dənə kitabı var idi. Mən isə bu şəhərdə kimsə yoxdur kitabını götürdüm. Rövşən Abdullaoğlu burada olduğuna görə həmçinin də ona kitabımı imzalatdıra biləcəkdim. Aldım, 9 manata düşmüşdü endirimlə. Bildiğimiz zaman vurgu çəkmək istəyirəm ki, kitab uşaqların psixoloji, mənəvi inkişafı. Burada meyvəni kim rəngləsə, ona bir dənə belə sok hədiyyə eləyirlər. Gəlin, mən də qazanım da bir dənə, nə olar ki? Mənə bir dənə belə sok verdilər. Burada bir çox kitab nəşriyyatlarının standları var idi. Bir də özümə bir dənə belə taxtadan bürcümə özəl kitab ayracı götürdüm. Bu da yaxşı məsləhətdir. Yəni, səhərdən axşama kimi işləməsinlər, biraz da özlərinə vaxt ayırsınlar. Burada bir-birindən maraqlı, fərqli uşaqlar üçün qəşəng kitablar var idi. Böyüklər üçün də kitablar var idi, amma daha az idi. Rövşən Abdullaoğlu'nun kitabını almışam. İndi onu imzalattıracağım, şəkildə çəkdirəcəm. Harry Potter'ımız, Duolingo'muz, Ronaldo'muz hamısı var burada. Burada artıq hər kəs sıraya düzülmüşdü, hər kəs öz növbəsini gözləyirdi. Mən də 51-ci sıradaydım. Artıq nəhayət bir saatın sonunda sıram gəldi və Rövşən Abdullaoğlu sağ olsun kitabımı imzaladı və şəklimi də çəkdirdi. Çox xoşbəxt oldum bu anlar üçün. Çünki ilk dəfə idi ki, sevdiyim bir yazıcı kitabımı imzaladı. Bir də Abbottom kitabı ilə bağlı sual verəcəkdim ki, ikinci kitab nə zaman gələcək? Onu soruşmağı unutdum həyəcanla. Bir də qızlar burada Sənubərlə danışdım. Mənə dedi ki, Adel üçün rəngləmələr və kitablar götür. Çünki hamısı endirimə düşmüşdü. Məsələn, rəngləmələr 80 qəpiyə idi, çox gözəl idi. Kitablar isə biri 1.20, 1.40 idi. Kitabları və rəngləmələri aldıqdan sonra Dəniz Mola qalxdıq. Burada Əjdaha dönərdən bir dənə dönər yedik. Burada Rosman da var. Burada Influence markası var. Bilirsiniz ki, bunun mən kapatusunu çox sevirəm. Tam narsa bərabərdir. Eyni onun kimi örtücüdür. Mənim göz altlarımı ən qəşəng örtən kapatıcı concealer budur. Burada da varmış Rosmanda. Qiyməti yoxdur burada. Mən soruşdum, 16 manat 30 qəpik idi. 12-13 manat satan yerlər də var. Sadəcə baxın, orijinalını alın. Məndə Rivalminin bu pudrası da var. Sadəcə mənimki də buydu. Dörtlü olan çox gözəl pudradır. Qiyməti neçədir bunun? Budur qiyməti? Hə. Qiyməti 9 manat 99 qəpik idi. Qəşəngdir. Üzümdəki allıq Kiko'nun allığıdır. Çox qəşəngdir. Parıldayır. Highlighter vurmağa ehtiyac yoxdur. Zamirə cəhizlikdə tapdım bu mozaikalardan. Öyle hər cürəsi var. Venesiya şəhərdir deyəsən bu. Ən böyük boyudur bu deyəsən. 7 manatadır. Bundan götürürəm. Səhərsi gündən salamlar. Bugün 18 may açıq qapıdır. Müzeylərin hamısı pulsuzdur. Ona görə də bugün Hacı Zeynalabdin Tağıyevin muzeyinə gedəcəm. Əgər vaxt qalsa, Xalça muzeyinə də gedəcəyik. Real Beauty-də açılışı olub. Orada inşallah bir gün rahat vaxt olanda gələcəm. İndi hal-hazırda gecikirəm, tələsirəm. Ona görə girə bilmirəm ora. Qızlar, gəldi indi müzeyə. Tarix müzeyi ilə Hacı Zeynalabdinin müzeyi eyni binadadır. Birində Tarix müzeyini aşağı mərtəbəni gəzək, sonra qalxacaq Hacı Zeynalabdin müzeyinə. O tarixlərdə oxuduğumuz at çənə Azıq mağarasında tapdıq, gördük canlı olaraq. At çənəsi budur. Bu şəkildə onu göstərir. Nə maraqlıdır yer. Çox qəşəngdir. Səpə bax elə. Belə qəşəng maraqlı qablar da var. O vaxtdan keçmişdən qalmış. Vay, çox qəşəngdir bunlar. O vaxtki döyüş şeyləridir.
alətləri. Balıq qulağı çox qəşəngdir. Havalı bir qabdır da bu, bəyəndim. Buradakı qablar qəşəngdir. Öküz başlı tunç sancaq. Quş formalı tunç. Hə, bunlar tunçlar. Bu da o vaxtçı qəpiklərdir. Paralardır, paralar. Bax, ölü insanın iskeleti, sümükləri. Ayda, bu qablar çox qəşəngdir. Çox bəyəndim. Aksesuarları ürəyim getdi də, yəni çox süper aksesuarlar var. Burada da deyəsən qızıllardır. Çox qəşəngdir. Bunlar da dirhəmdir, pullardır. Burada yazılıb hamısı. Burada kitab var, əl yazmalardır. Ay, əsas məsələ qılınc. Çox qəşəngdir qılınc. Baxın, keçmişdəki əl işləri çox süperdir də. İndiki zamanda belə bu qabları götürüb insan istifadə eləyər də. Çox qəşəng desenləri var. Bax, bu çox ilgimi çəkdi. Bunun rəngi o vaxtda necə belə olub? O vaxtda belə rəng var mıydı mı? Necə yaradıblar bunu? Hə, tavus quşuna oxşuyur. Nə gömrük keçid məntəqəsi. Hə, orada divarlara asılanlardandır bu daşlar. Bu da o vaxtdan qalmış paltarlardır. Nizami Gəncəvi. Fikir verir bir şeydə ərəb hərflərindən yazılıb. Hə, ərəb hərflərindən yazılıb. Qabudur bu, nə qəşəng maraqlıdır. Burada da güya qız xalça toxuyur. Qəşəng maraqlıdır. Buradan balıq düzəldiblər. Çox qəşəngdir. Dünyada ilk neft daşıyan tankerin. Qəşəngdir. Nə havalıdır. Burada da bir balaca qəşəng qabı var. Bu nə də corabdır yəqin ki. Sarıqdır, bu da qılınc. Burada da belə qəşəng maraqlı əl işləməsi var. Biri kamançadır, biri də tardır. Gramofondur bu da. Rəngi çox qəşəng rəngi var, qırmızıdır. Valerin paltarına bax, bu da gitaradır. Buna nə deyirlər bibi? Buna yadıma çıxdı. Val. Val, hə. Gramofona qoymaq üçün val. Valerin ayaqqabısı da var. Bu Polat Həşimovun geyimidir. 44 günlük müharibədə şəhid olmuş qazilərimizin, əskərlərimizin adlarıdır bunlarda. Zeynalabdin Tağıyevin ev müzeyinə gəldik, çıxdıq. Yuxarının bir dənə qəşəngliyinə baxın. Bu da ayrı bir otağıdır. Bunu bilmədim, taxtdır yoxsa nədir? Burada yemək otağıdır. Bu da onun servantı, boşqabları, çəngəl bıçaqları. Nə qəşəngdir. Bir otağıdır. Mühüm problemlər, tədbirlər burada keçir. Dizayna baxı, divanla şeyi dəstləşdiriblər. Burada onun oturub kitab oxuduğu alandır. Bilyard otağı da varmış. Şoka düşdüm, heç nə olduğunu bilmirdim. Kitabların bir dənə qalınlıqlarına baxın. Piyaninası da var. 2 dənə də özdə piyanina, bir belədir, bir də belə. Burada da belə pilləkəndir, düşürsən aşağı. Çıxdıq müzeydən. Parkda biraz gəzirik, hava qəşəngdir. Sonra xalça müzeyinə gedəcəyik. Burada da belə qəşəng güllər var. Çox gözəldir, rəngarəng. Gəldik xalça müzeyinə. Hava çox qəşəngdir bugün. Çox gözəl bir zamanda açıq qapı müzeyi olub. Bu ilgimi çəkdi. Burada belə yastıqlar da var. Bu nədir? Şeydir bu. Sandıq kimi. Ay, qəşəng maraqlıdır bu da. Xalça toxuma aşamasıdır. Belə toxunur xalçalar. Bunun da görünüşü çox qəşəngdir. Ağ xalçalar ümumiyyətlə çox səliqəli və qəşəng görsənir. Biri də buradadır belə. Bunda desenləri fərqlidir.
Ya, lasımka da var belə. Bu da yəqin balaca çanta kimidir. Bunlar bilmirəm amma nədir. Ha, bunun adı qaşıqdan imiş. Qaşıqdan nədir heç bir fikrim yoxdur. Buranın ikinci mərtəbəsi də var imiş. Şimdi eskalatorla qalxıram ikinci mərtəbəsinə. Buranın mənzərəsi çox qəşəngdir. İkinci mərtəbənin. Burası belə setka qoyublar. Tam görsənmir. Burada da belə xalça toxunur. Ay, bu çox gözəl xalçadır. Qarabağın xalça xəritəsidir. Burada papaqlar da var belə. Bir də şənin altında belə bir dənə xalça da sərgilənib. Burada belə divarda da xalçaları sərgiləyiblər. Bir də belə aşağıda da sərgiləyiblər. Qəşəngdir, bəyəndim. Xalça müzeyi daha biraz müasirdir. Məsələn, Hacı Zeynal Tağıyev müzeyi daha belə keçmiş tərzində idi. Amma bura müasirdir. Düzdür, xalçalar keçmiş xalçalar olsa da, amma dizayn olaraq içərisinin muzeyin dizaynı daha müasirdir. Burada nə gözəl otaq var belə. Sırf xalça otağı da. Üçüncü mərtəbəsində də belə qeyri-adi xalçalar var. Məsələn, biri də bu formadadır. Nami Gəncəvinin xalçasıdır. Maraqlıdır. Uzaqdan belə baxanda belə kişiyə oxşuyur, amma yaxında əslində ceyranlar falan var. Birləşdiriblər elə. Belə bir xalça olduğunu bilmirdim. 114 Bismillah xalçasıdır. Üzərində ərəb hərfləri ilə sözlər yazılıb. Bu da ov səhnəsidir. İnsanlar heyvanları ovluyur, onu yansıdıblar xalçaya. Bu da belə fərqli bir otaqdır. Çox maraqlı xalçadır. Bu belə çıxıntılıdır. Çox qəşəngdir. Hələ orada başqa meyvələr də var. Deyəsən, xurma deyə, pırnıq deyirlər, xurma deyirlər, odur. Bu əncirdir, o birisi da nardır. Xalça müzeyindən çıxdıq, yenə Dəniz Mola gəldik. Çünki Xalça müzeyi və Dəniz Mol yan-yanadır. Bu gün yenə əjdaha dönərdən yemək sifariş verdik. Amma dedik ki, bu səfər şaurma yeyək. Dünən dönər yemişdik, bu gün də şaurma olsun. Şaurmaların da dadı çox qəşəngdir. Qızılgüllərin iyi o qədər qəşəng gəlir ki, bir dənə burada belə zontik var. Qəşəng şəkil çəkdirməlik bir alanda. Burada da Olivia festivalı üçün bir tık hazırlıqlar gedir. Burada da mənim bürcüm var. Oğlaq. Burada da başqa bürclərdir. Şimdi gəldik Vikingə. Çoxdadır Vikingə minmirdim. Karantindən sonra bağlanmışdı. Biletimizi aldıq. Yavaş-yavaş tərpənirik. Çox heyecanlandım. Ay, bismillah. Ay, hiç böyle gözlemirdim. Bu kadar Burada da artıq Vikingdən düşdük. Mənim üçün çox əyləncəli və çox gözəl bir gün oldu. Evə gedərkən də yolda bizim gözəl aktrisamız Ülviyə Əliyevanı gördüm və onunla da bir şəkil çəkdirdim. Çox gözəl və yaxşı bir insandı. Sənibərgilə qonaq gedirik. Gəldik Sənibərgilə, qəşəng belə bizə süfrə hazırlayıb, sushi. İndi oturub yeyəcəyik. Adel puzzle düzəltməyi sevdiyi üçün ona da bir dənə puzzle aldım. Bir də belə labirint formasında bir oyuncaq aldım. Onu da çox sevdi. Kitab festivalında Adiş üçün kitablar almışdıq belə Sənibərlə. Onları gətirdim. Bir də indi də alça yeyirik. Adiş də yeyir. Yəni oxşuyur. İndi də çay içirik qızlar. Arxada da Adel televizora baxır Nastiyə. İndi Sənbərin Olivia Festdən qutusu gəlib. İçərisində belə qəşəng məhsullar var. Bu arada 23-24 mayda festival olacaq. Giriş ödənişsizdir. Bu da içərisindəki olan qəşəng baxım məhsulları və makyaj məhsullarıdır. Makyaj var? Hə, var. Bu iyiymiş. Gəldik Sənbərin Temu kargosunu götürdük. Yolda da yarısını açdıq. Qalanını Sənbərin YouTube videosundan izləyərsiniz içində nə olduğunu. Adil mənim əhqabımı geyinir, gedir. Hara gedirsən, Adiş? Tərk edirəm onu. Hara gedirsən?
Qızlar, indi gəldim evə. Kimi bu məhsulları Sənbər sağ olsun verdi mənə. Bunların hamısını yoxlayacağam bir-bir. Bakım videomda ya vloqlarım içərisində, ya da bəlkə shorts çəksəm məhsullar haqqında sizə məlumat verəcəm. Videomu buraya qədər izləyib bəyəndinizsə, like atmağı və kanalıma abunə olmağı unutmayın. Öpürəm sizi, hələlik.